Nerede yolun hocam? Biraz burada tutuyorsun. Başla ya. Başlamış ama. Kemal kardeşim. Ne gel. Gel. Hamısı da gel. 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 Gözün hamı olsun. Teresmin. Demək, bu günləri biz Tətər valideynləri öz etirazını bildirmək üçün aksiya keçiririk və məlum ki, prezident biz hər zaman sizi dinləməyə hazırıq, amma buna baxmayaraq biz prezident administrasiyası önünə getdik və oradan polisin zoru ilə tətbiq etməklə, zor tətbiq etməklə bizi oradan uzaqlaşdırdılar. Buradan belə nəticəyə gəldik ki, yəqin ki, cənab prezident həqiqətlərin gözünün içində dik baxmaq istəmir. Və ona görə də bizi qəbul etmədi və yaxud da göstəriş verdi ki, bizi uzaqlaşdırsınlar. Ona görə də bu, buradan birbaşa suallarımızı ünvanlayacaq prezidentə, o mətbuat üzərindən qoyub bunu eşitsin və Tərtər hadisələrində baş verən öz başlanıqları şəxsən eşitsin. Mən buradan yenə də ünvanlayıram prezidentə, niyə görə bugünkü günə qədər, suallarımı ünvanlamaq istəyirəm, niyə görə bugünkü günə qədər Tərtər hadisələrində dəhşətli qətillər baş verdi, demək yox, qətillər üçün törədildi hərbçilərə qarşı. Onlarla hərbçi, 10 hərbçi öldürüldü və yüzlərlə hərbçi ağır işgəncələrə məruz qaldı. Baxmayaraq ki, bu hərbçilərin böyük əksəriyyəti prezidentin özü tərəfindən şəxsən aprel döyüşlərində göstərdikləri qəhrəmanlıqlara, şəhadətlərə görə medal və saatla mükafatlandırılmışdı. Üstündən bir il keçdikdən sonra isə bu qəhrəmanları, hansı ki Azərbaycan ordusunda şəhadət göstərmişlər, hər biri ordudan uzaqlaşdırıldı. Görəsən, bunların bu uzaqlaşdırmanın məqsədi, səbəbi nədən ibarət idi? Hələ də bugünə qədər anlaşdırıla bilmirik. Və prezident də buna görə, bu hadisələrin baş verilməsinə görə bugünə qədər heç bir cavab vermir və nə Müdafiə Naziri Zakir Həsənov, nə də Necməddin Sadıqov və yaxud da məhkəmələr heç biri buna bir açıqlama vermədilər ki, görəsən nə baş verir. Həqiqətən də valideynlərin dərdi nədədir? Biz dəfələrlə, yüzlərlə fakt qoymuşuq və bu insanların ölümü ən azından 10 nəfərin ölümü və 101 nəfərin göstərilən, rəsmi olaraq göstərilən. Amma bizim apardığımız müşahidələr, görüşlərimiz zamanı məlum olur ki, bu artıq insanlar o işgəncələrə məruz qalmış insanların görüşlərimiz zamanı məlum olur ki, onlara darı heç o zərər çəkmişlər siyasında da yoxdur. Bundan bir qərar gəldi ki, bunlar 100 deyil, daha 101 deyil, daha çoxdur. Durmamıza baxmayaraq, bu gün də prezident şəxsən üzrə Ali Baş Komandan bütün bunlara heç bir reaksiya vermir. Məqsədi də aydın deyil. Bu günləri bu vaxta qədər biz israr eləmişdik, amma bu gündən oyuna daha da israrlı olacaq və bunlara cəza kəsilməsini istəyəcək. Həmçinin Zakir Həsənovun və Necməddin Sadıqovun ordudan uzaqlaşdırılması, onların orada baş verən bütün bu negativ halları aradan qaldırmasında onların birbaşa əməyi olmuşdur, o baş verməsində onların əməyi olmuşdur. Görünən odur ki, bu ön xəttdə cavabdeh olan insanlar bugün də heç bir məsuliyyətə cəlb olunmayıb. Məsuliyyətə cəlb olunanlar isə adi sıravilardır, ən böyük yuxarı vəzifəsi mayor rütbəsində olanlardır. Amma görün, bunlara da nə oyun çıxarırlar, 10 nəfərin ölümünə bais olmuş insan, yüzlərlə insanı ağlasığmaz işgəncələrə məruz qoymuş insanlara 1 il 6 aydan 5 ilə qədər, yalnız bir nəfərə 10 il cəza kəsirlər. Bu isə artıq bu insanların müdafiə olunduğunu, yüksək postlardan müdafiə olunduğunu açıq-aşkar sübut edir. Necə ola bilər ki, 10 nəfərə həyatı məhv etmiş insanları, bütün ailələri məhv etmiş insanlara 5 il, 1 il, 6 ay gülünc bir formada bir ittiham irəli sürərək onları, hətta onlara 120-ni tətbiq eləmədə 126 maddəni, 126-cı maddəni tətbiq elədilər və burada da göstərilir ki, qəsdən öldürmə yox idi. Yəni, qəsdən öldürmə yox idisə, orada o həmin hadisə zamanı
orada həkimlər də var idi. Bu həkimlər də orada, bu artıq istintaq materiallarında görünür və həkimlərə o insanların müalicəsinə müdaxilə eləməyə imkan vermədilər. Bugünkü günə qədər nə qədər əsgərimiz, hərbçimiz demək olar ki, hospitallarda komada olduğu açıqlanmadı. Bu günləri neçə zabitimiz və hərbçimiz o dövrdə 2017-ci il may ayından başlayaraq neçə hərbçimiz həqiqətən saxlanıldı, bu da rəsmən açıqlanmadı. Ümumiyyətlə, bugünkü günə qədər heç bir hesabat olmadı. Nə Milli Məclisin hesabat palatasında bu axı dilə gətirmədilər. Ümumiyyətlə, hər kəs bunu örtbasdır eləməyə çalışır. Orduda baş verənlər, bugünkü gün ordunun durumu ümumiyyətlə acınacaqlı olduğu göz qabağındadır. Amma buna baxmayaraq, bunun üstünə susaraq keçirilir. Müharibə şəraitində olan bir ölkədə, orduda olan bu özbaşınalıqları demək, Ali Baş Komandan görmürmü? Niyə bunları reaksiya vermir? Niyə görə bizləri qəbul eləməkdən hər kəsi imtina eləyir? Heç kəsə, hər halda bizi qəbul edənlər də heç vaxt bir cavab verə bilmədilər. Bugünkü gündə vermirlər. Heç bir sübut bugünkü günə işgəncə altında alınan ifadələrdən əlavə heç bir sübut təqdim edə bilmədilər. Baxmayaraq ki, bu müasir dövrdə bütün o ordunun bilir ki, Prezident və Müdafiə Naziri özü şəxsin dəfələrlə bildirmişdi ki, ön xəttdə bizim ən müasir qurğuların təhmin təşkil olunmuşuq. Amma buna baxmayaraq, heç birindən bir məlumat yox ötürülmədi. Bugünə qədər də susmaqda davam edirlər. Biz tələb edirik, valideynlər olaraq tələb edirik ki, bu iş araşdırılsın. Əgər orduda saflaşma, təmizləşmə lazımdırsa, bunun üçün bu işin tərtər işinin bugünkü gün, deyərdim ki, Azərbaycanda ən böyük cinayət sayıla bilən, acınacaqlı bir vəziyyətə gətirib çıxaran bir durumdur bu orduda olan baş verənlər. Lakin buna susmaq, mən başa düşmürəm, niyə Ali Baş Komandan buna susur, niyə görə və yaxud Zakir Həsənov susur və yaxud da Hikmət Həsənov ordu korpusunda birbaşa o işgəncələrdə iştirak etmiş insan bu hərbidə durur və orada digər hərbçilər niyə görə vəzifələ qaldırılır? Suallarımız çoxdur, bu sualları bir-bir ünvanlayacaq. Hərbi prokurorluq bu işdə xüsusi rol oynadı. Günahsız insanları zor tətbiq etməklə onlara ifadələrin aldı. Baxmayaraq ki, 125-ci maddəyə göstərir ki, zor tətbiq etmə alınan ifadələr qanunu sayıla bilməz. Əgər onları çıxsa, demək, heç bir sübut arada qalmır. Ona görə də onlar istədiklərini həyata keçirdilər və mən düşünürəm ki, bu da orduda öz başına verdi. Bu gün ordunun ruhu sındırıldı, qırıldı. Bu günlər orduda heç bir əskərimiz, zabitimiz erməni düşmən tərəfinə güllə atmaq istəmir. Çünki o aqibətinin sonunda bizim balalarımız kimi həbslərdə çürümək və yaxud ölmək olacaqdır. Bu qədər. Mən Əhmədov Valide Gəncəli qızı, Quruyeviç, Məhtəb oğlunun anasıyam. Artıq deyərəm nəyin köz dövlətimizdə hər ildə tanıb. Çünki mən 2 ildir bu yollardayam. 2 ildir sağ olun, hər birinizə çox sağ olun. Təşəkkür edirəm ki, səzimi çatdırmışsınız. Amma buna baxmayaraq, yəni deyirəm, baxmayaraq deyəndə hər yerdə qəbullarda durmuşam. Mən onu deyim ki, Respublika Baş Prokuror, yuxarı bir prokuror varmı? Yəni göstərəsiniz ki, mən orada gedəm. Hamısı deyib ki, yekunda biraz qısa danışıram, səlahiyyətimiz xaricindədir. Bizə qalır prezident, vitsə prezident, onun da qəbulu yoxdur deyirlər. Məsələn, gedir aparata, deyirik ki, həbiyyə baxan Fadə Ələsgərov qəbul eləsin. O da dəfələrlə, təkrarən mavinlərlə görüşmüş ki, hər dəfədə deyiblər ki, artıq bu son 6 aydakı prezidentin stolun üstündədir, sizə cavab veriləcək, gedin, o deyir 10 gündən sonra olacaq, 6 aydır bu sözləri eşidirik. Hətta ki, Ər Həsənov çıxışda demişdi ki, gəlsin alternativ yolu getməyin, başqa yana yerlərə getməyin, dövlət əleyhinə olan plan o yerlərə getməyin, gəlin biz sizə cavab verəcəyik. Bu xəbərdarlıqdan o saat getdi ki, yəqin olar ki, bizə cavab verirlər, düzgün qiymət verirlər, xeyr, çıxmadılar yenə də bizə köməkçiləri cavab verdi, getdik. Bundan əlavə, prezidentin özünün müraciəti vardı ki, gəlsinlər, mənə bir siqnal versinlər hətta. İndi mən burdan deyirəm, mən sizə necə siqnal verim? Məktublar yazılıb, telegramalar vurulur, YouTube-larda çıxışlar etsə nə qədər bizim müraciətlərimiz var. İndi geri onda deyirdi ki, prezident biz ona nəcə siqnal verəcəyimizin yollarını da bizə göstərərdi. Biz hansı gəlib prezident aparatı, keçəb gəlmiş prezident aparatına, polislər bizi oradan 3 gün müddət mümkündür, sizi qəbul ola bilməzsiniz. Gedin, sizi özü çağıracaqlar, sizi çağıracaqlar. Heç bir yenə nəticə yoxdur. Mən bugün burada gəlməkdə məqsədim budur ki, indi deyə bilmərəm ki, ətrafım hamısı bunu yəni, qəbul eləyəcək, o eləməyəcək deyə bilmərəm. Amma şəxsən mən prezidentə sözümü çatdırmaq üçün, qəbuluna düşmək üçün bugündən mən evə qayıtmayacağam. O xəstə qızım da öləsi olsa, bunu da prezident öz məsuliyyətini daşıyacaq. Bax, burdan deyirəm, məni qəbul eləməyincə mən Bakıdan geri qayıtmayacağam. Oturacağam prezident aparatının qarşısında.
Eybi yoxdur, onlar öldürməyi burdan deyirəm. Çox asandır bunlardan ötürü adam öldürmək. Buyursunlar, öldürsünlər. Cavab verə bilməməklərinə baxmayaraq. Amma bir qatil sürüsüdür hamısı ətrafı. Bizi idarə eləyənlər öldürməyi çox yaxşı bilir. Buyursunlar, öldürsünlər. Ya öldürəcəklər, ya cavab verəcəklər. Bugündən sonra mən burdan evə qayıtmayacağam. Burdan sözümü deyirəm, tezini sözümü çatdıram. Mən bir anayam. Bax, sizin yanınızda da sonra göstərəcəm. Mən terrorçu deyiləm. Mən bir anayam. 2 il müddətinə bir ananı bu qədər müraciətlərimə baxmayaraq qəbul eləməmişsiniz. Onda gedim ya erməni deyin ki, ged erməni sərhədə otur, deyin ki, o yəqin o sərhəddə də ermənilər də qurğular var da çıxarsın bizə göstərsin görək. Hansı burdan o tərəfə ya o tərəfə bu tərəfə keçən olubdu? Bu mümkün deyil axı. Mən bunu həmişə dedim ki, bizim sərhəddən quş da uça bilməz. Əvvəllər nə ola bilərsə bu peklərimiz var, şarlarımız var, şan görmədiyimiz var. Mən orada yaşayıram. O şarları, o şahin gözlə mənim gözümün qabağındadır. Biz onun dibi ilə, həmin balın dibi ilə keçib gedib o kəndə gəlirik. Hansı dəlil sübutu əsasən bizim balalarımızı apardınız, öldürdünüz? O tərəfə, yəni bunu dəfələrlə demişəm, deməyəcəm. Burdan yenə təkrarlayıram bu xalqa deyirəm ki, Azərbaycanın qeyrətli oğlanları seçildi, bizə məhv edildi. Qeyrətli oğlanları. Bir, mən demirəm, siz düşünün ki, bu nə deməkdir? Ya deyəsən, ya öləsən. Ya deyəsən, erməni işləmişəm, ya özünün şəriyəsən, ya dostun yoldaşın şəriyəsən, ya da öləsən işgəncə altında. Seç. Bir halda ki, ölümü seçirsə mənim oğlumun ifadəsi yox. Hətta orada onun hərbiçi yoldaşına dedi ki, öldürəsiniz məni kişi kimi öldürür, mən siz deyəni deməyəcəm. Sən belə oğlanları öldürüb, özdə ən seçilmiş oğlanları öldürüb və ləkələmək niyyətinə düşürsən. Xeyr, bu mümkün olmayacaq. Bugün burada təkrar müraciətimi eləyirəm ki, prezident məni qəbul etsin. Mən bir anayam, mən terrorçu deyirəm. Terrorçu onun yanında oturulmuş, harınlamış məmurlardır. Təkrar demişəm, yenə də deyirəm, o milyonçulardır. Mən bir kasıb babayam, yol pulumu ancaq tapıb gəlirəm. Yoxla, həmişə də onu yoxlayırlar. Bir dilimdən başqa, bir də ən qadın paltarıma başqa bir şeyim yoxdur. Mən nəyimdən qorxur prezident? Niyə məni qəbul eləmir? Niyə məni qəbul eləmir? Bugündən deyirəm, siz məni qəbul eləyəsiniz. İlham Əliyev cənablar, siz məni qəbul eləyəsiniz. Eləməsəniz getməyəcəm. Onda o qatil sürülərini göndər məni yenidə öldürsün oğlum kimi. Mənə xoşdur o ölüb oğlumun yanına getməyim. Ya məni qəbul eləyəsən, ya öldürtürəsən burada. Öləcəmsə o qızımın da ölümü, can üstədir bunu hər kəs bilir. Onun da ölümü sizin üstünüzə qalacaq, mənim də ölümü sizin üstünüzə qalacaq. Mənə xoşdur bu cür cəmiyyətdə yaşamaqdansa, demokratiya adı altında olan bir respublikada bu cür yaşamaqdansa, iftira icma quruluşunda yaşamaqdansa ölüm yaxşıdır. Kim istəyir, kim isə öldürür, buyursun öldürsünlər məni. Mən getməyəcəm buradan. Məni ya siz qəbul eləyəsiniz bir ana kimi, nə tər olur gedirsiniz, Sumqayıtda bir ananın 5 manata ehtiyacı var, onu qəbul eləyirsiniz. 2 ildir mən burdan sinəsi dağlı bir ana sizə təkrar müraciət edirəm, məni qəbul eləyir. Məni qəbul eləyə bilmirsiniz. Məni qəbul edəsiniz. Ya öldürürsünüz o qatil sürüsünə, deyəsiz qoy öldürsünlər. Ya da qəbul eləyəsiniz məni. Mən deyəcəyim sözüm budur. Dəfələrlə ölkə başçısına müraciət ünvanlamısınız. Cavablar nə gəlir? Xeyr, heç bir cavab yoxdur. Düzdür, arada bir cavab oldu ki, prezident özü xəbər göndərmişdi ki, onun yanındakıların deyilənə adını demirəm, məsələn, burdan düz çıxmır. Ki, ancaq prezident özü demişdi, gedin, bu vermişəm sorumlu üstünə gəlib çatır ki, heç bir əsas dəyərin subut olmadan, heç bir əsaslar olmadan belə bir oğlu, yəni qəhrəmanlığa layiq bir oğlu öldürüblər. Gedin, bu uşağın şəhidini verin. Prezident də eşitmədilər, əgər düz deyirdilərsə. Amma burdan deyirəm yenə, qoy məni qəbul eləsin və mənə desin, gücüm çatmır məndir. Qoy məni onda ki, desin, hara istəyir, mənə desin, get. Biz səhəs bir söz deyə bilmirik. Biz qəbul ananı qəbul eləyə bilmirik. Ancaq mən büyündən getməyəcəm. Buradan səsimi ona çatdırıram. Mən gedib oturacam orada. Qoy öldürək. Bəlkə öldürələr oradan onu sararlaşam. Məni qəbul edəcək. Mən bir anayam. Təkrar deyirəm, təkrarən buradan prezidentə müraciət edirəm. Mən terrorçu deyiləm. Terrorçu sənin ətrafda oturmuş, harınamış məmurların. Bu barmaqda belə bitir. Lazım olsa gedərsiniz, yoxlayarsınız, görün elədir ya yox. Baxın, bu da mənim övladımdır. Baxın barmaqlarına. Baxın. Bilirlər ki, fəq sübut yoxdur ortada. Hər şey fəq sübut ortadadır. Bu məhkəmədə çəkilir, birinci məhkəmədə gizli çəkilir. Yəni bilinmə, agah olun. Allah köməyiniz olsun. Görün, indi mən o, siz heç kəs oxumaq istəmədi, Lalə hara getdi, gəlmədi. Gəl ona. Yaralananlar, mənim oğlumuzu tanımaq hala düşübdür, bir qoç da onu götürmək istəmirdi.
Sonra götürüblər onu 3 aya yaxın müddətdə Maldiviyə, nədir bunu ölməyə qoymuyorlar. Orada elə bilən ki, sonra bunları məhkəməyə göndərəndə bunun qostalda, orada yatdığı barədə, onun istər-istəməz məzuniyyətdə olduğu barədə heç bir sənədlər, sübutlar qoyulmadı. Orada məhkəmə öz bildikləri kimi keçdi. Mütası orada elə bilən ki, məhkəmədə bunlar 5 nəfəri, 5 nəfəri təhdid eləyərək müəyyən deməli bunları Kipizi rəisi var Vahid adında onu deməli məhkəmədə tərtər polis şöbəsindən məhkəməyə aparan bunları bir saat məhkəməli orada olan aparat doldururlar polis şöbəsində polis şöbəsində kabinetlər aparırdılar aparırmışlar bunu onun dediklərindən dolayı səs yadılar dedikləri kimi var kabinetlər aparırdılar orada deyirdilər ki onun adını bilmədi intihası dedi qrajdan spaltarda mülkü geyimdə şəxslər müdürün mavinin kabinetində bizə təhdidlər edirdi şəxsən deyirdi təhdidlər edirdi deyirdi prezident İlham Əliyev göndərdi sizə itirafa gəldin sizin işinizi azaldır deyirdi bizim dövlətimizin imicini qaldırmaqdan ötürü düşmən tərəfə şantaj eləmək lazımdır ki güya siz boynunuzu alın etiraf edin güya biz bizim düşmən əskərlərimizi düşmən boynuna oyun açıblar bunların başına oyun açıblar. Siz bunları elə bir yalanın olsa deyin. Və bunu orada mülki şəxsdə olan çox duman kimi ona dedim olma. Bu hər pəkoroğun işlərindən olubdur. Deyin, siz yalanın olsa deyin. Həm sizin işin dağılır. Elə gedib 5 nəfərə sonra bunu bura deyiblər ki sizin ailənizi öldürəcəklər, sizi öldürəcəklər. Siz bunu generalları tutursuzun bıraxasıdırlar. Yəni bunları elə bilməyən ki təhdidlə, ölümlə, müəyyən şeylərlə bunları elə bilirlər ki, şey eləyiblər, 5 nəfərə etiraf elədiblər. O biriləri də indi deyəcək, valideyni deyib ki, burada satqın var, onu tapmaq üçün etiraf elə. İndi hər yə bir cür deyiblər bunlar. Dərdin əlim, indi burada məhkəmə qutardı, bunlara iş veriləndən sonra mənim oğluma 10 iş verdi. Dövlətə xəyatla 5 il iş veriblər. 5 ildə elə bilirlər ki, bu 7-8 ay bu iş tərtər açıqdan qabaq. Etirafa getdiyinə görə. Yox, ondan qabaq bir hadisə olmuşdu. Məruz eləməmişdi mənim oğlum. Orada oyun oynayıblar əskərlər. Bunu məruz eləməmişdi. Əskər özünü güləyirdi, bunu məruz eləməmişdi. Ona görə. 5 ildə ona vermişdi. Toplam 10 illərdir. Bunlar elə iş verdi. Gəncəyə gidəndən sonra həbsxanaya. Siz Qafarov Salehin səfərinizə həyat yoldaşınız və bu gün də Salehin şəklini çıxardıb gətirmişsiniz. Sizə bu aksiyalardan sonra hər hansı bir təhdidlər, hələ qorxular gəlir mi? Heç bir təhdid yoxdur, heç bir qorxu yoxdur. Haqqımızı tələb edirik, yəqin onun üçün də bizə heç bir etmirlər. Belə olmazsa, haqqımızı tələb edirik. Çünki mənim yoldaşım 20 ildir qüsursuz xidmət edib. Öz ölkəsi üçün, vətəni üçün, xalqı üçün, ailəsindən, balasından hər bir şeydən kənar qalaraq vətəninə xidmət edir. Və qüsursuz xidmətinə görə medalları var, fəxri fərmanları var. Hərbi qiymə hüququ ilə pensiyaya çıxıb bu insan. Pensiyada olan bir şəxsi ilə gəlib evdən aparıb, vəhşicəsinə öldürüb qətlə yetirirlər. Təqsirli bilinərək tutulan 3 nəfər bir, 5 nəfər bir özlərini bu ölümdə, bu cinayətdə, bu faciədə təqsirli bilmirlər. Yaxşı, bu faciəni kim törətdi? Bu şərəfli zabitləri kim qətlə yetirdi? Bu özbaşınalığı kim etdi? Bax, biz bütün qəbullara gedirik. Heç yerdə bizi qəbul etmirlər. Amma prezidentimizin qərarı var ki, harada hüquqlar pozulursa, insan hüquqları pozulursa, müraciət olunsun. Biz gedirik. Qəbulları qəbul etmirlər. Ərzə yazırıq, ərzələrimizə cavab vermirik. Bəs yaxşı, biz neyiniyək? Biz məcburuq aksiyalar keçirək, məcburuq başqa-başqa işlər etməyə məcburuq. Buna vadar edirlər bizi. Bax, bu boyda faciəni ört basdır etmək olmaz. Nə qədər balalar yetim qalır. Bax, bu balalar nə yetim qalmalıdır? Körpələr nə atasız qalmalıdır? Mənim evlatlarımın ikisi də psixoloji cəhətdən başlarım pozulub təmiz. Niyə görə? Mənim evladımın gözünün qarşısında sürüyərək atanı aparmaq nə deməkdir? Zabit şərəfi ilə oynamaq nə deməkdir? 22 il qüsursuz xidmət etmiş. Bir ildən sonra gəlib bəraət verilir ki, heç bir günahı yox idi. Bəs yaxşı, günahsız insanları niyə qırırdınız? Niyə qətli yetirir? Səbəb nə idi? Sizin məqsədiniz nə idi ki, bu bir belə zabitləri məhv etmişdiniz?
şəhidliyini tələb edirik. Hər kəsin burada birləşib, toplaşıb, ölənlərin şəhidliyi, günahsız həbs olunanların da azadlığını, bəraətini, azadlığını istəyirik. Və bundan başqa bizim özümüzün şəxsi tələblərimiz var. Bəli, bu tələbləri biz edəndə bizi bəlkə də qınağa çəkirlər ki, hə, bunların maddi tərəfləri də önəmlidir. Bəli, bizə maddi tərəfləri də önəmlidir. Biz evdə evlat böyüdürük. Onları şəxsiyyətli bir evlat kimi yetişdirmək üçün maddi vəsaitə ehtiyacımız var. Mənim heç kəsdən, heç kəsin heç nəyinə ehtiyacım yoxdur. Sadəcə Saleh Qafarovun haqqını istəyirəm. 22 il qüsursuz etdiyi xidmətin haqqını istəyirəm. Xidməti evi ilə təmin olunmalıdır. Mən məktub göndərirəm, məktubda göstərir ki, mənim növbəmi gözlər. Mən nə üçün növbə gözlər? Bəlkə mənim yoldaşım 100 il yaşayacaqdı, 80 il yaşayacaqdı. Nəyə görə məhv etdilər? İndi həmin evini, xidməti evini növbədən kənar mənə onun evlatlarına verilməsi istəyirəm. Və onun ona ayrılan pensiyanı, onun özündə ayrılan pensiyanı daimi şəkildə evlatlarına verilməsini tələb edirəm. Düzdür, mənim uşaqlarıma 18 yaşa qədər pensiya kəsilibdir. Ancaq yaxşı, 18 yaşından sonra mən nəyəcəm? Pensiya kəsiləndən sonra mən hansı vəziyyətdə yaşadacam onları? Hansı gələcəyini təmin edəcəm mən onları? Bunu xahiş edirəm, nəzərə alınsın və bizə bir cavab verilsin. Biz qəbullara gedirik, Müdafiə Nazirliyinə getmişəm. 3-4 dəfə qəbula getmişəm. Məni Rauf müəllimin qəbuluna yazıblar. Düzdür, qəbulunda olmuşam. Çox sağ olsun, hörmətlə də qarşılayıb. Amma mənim problemimi Rauf müəllim həll edəsi bir problem deyil. Mənim problemimi Müdafiə Naziri Zakir Həsənov və cənab prezidentimiz İlham Əliyevin sayəsində başa gələn həll olunması bir problemdir. Və xahiş edirəm ki, cənab prezidentim, mənim bu çıxışımı nəzərə alasınız, mənim yoldaşımın haqqını evlatlarına verəsiniz. Bir də bir dənə bu çay oxusun. Bir dənə təkrar eləməkdən bezmiş, tükənmişik. İnanın ki, yəni ocaq verdiyi evində yoldaşı mənəm, orada bütün dünya, bütün hamı bizi tanıyır. Niyə görə? Bax, valla bizim xoşumuza gəlmir bu gün, yəni soyuqda mən bağlarımı töymüşəm çöllərə, mən xəstə düşmüşəm. İnanın ki, mərdə xəstəliyə tutulmuşuq, yollarda acısız qalmaqdan, məhkəmə yollarında 6-7 ay məhkəmələr getdi. Bizə bir sübut verə bilmədilər ki, ailəvi nə adından aparmışdılar, cəsus kim aparmışdılar, cinayətkar kim aparmışdılar, şübhəli şəxs kim aparmışdılar. Heç bir cavab yoxdur, oradan onsuz da ala bilmədik biz cavabımızı. Mənim ailəmə səhv veribdir ki, kağız, heç bir cinayət işi aparılmıyıb, barəsində heç bir maddə qoyulmuyub, heç bir, yəni. Bunu nə kim aparıblar? Mən bunun cavabını kimdən almalıyam? Mənim balam məktəbə gedir, deyirlər ki, tərbiçi oxursam, mənim oğlum 5-də oxuyur, böyük oğlum. İnanın ki, mən daha uşaqlarına cavab verə bilmirəm. Gedir məktəbə, deyirəm, amma müəllim sorunsuz ki, deyirlər, Allah rəhmət eləsin, axan yoxdur sənin. Yəni, anaba sözümüz var. Ki, gəlir ki, mama, sorumsuz ki, sən atan hərbiçiydi, şəhid olub. Belə deyir, mən heç nə deyə bilmirəm, mənim atam şəhiddir. Nə istəyirik ki, biz dövlətimizdən, nə istəyirik cənab prezidentimizdən? Bizi qəbul eləsin, bir ana kimi, valide xalanın sözü olmasın. Biz quldur dəstəsi deyilik, cinayətkar deyilik, biz nəyik? Biz bir yetim, bədbəxt insanlarıq da. Allaha qurban olma, Allah yəni belə qismətimiz belə yazılıbdır, belə oldu. Yəni, bugün bizim həyatımızdan şikayətimiz yoxdur, ya da ki, yaşam tərzimizdən min şükür. Onun pensiyasını kəsiblər, düzdür. Bağlarına kəsiblər, kəsilməlidir. Bunu yolda bir adi vətəndaş yıxılıb öləndə bunu yetim pulu kimi verirlər. Yəni, düzdür ya, deyilir. Bunu yetim pulu onsuz da verirlər. Amma bu bir hərbiçi olubdur, bir sadə vətəndaş deyil. Bu hərbiçi kimi, hərbiçi ailəsi olaraq biz də onu tələb edirik ki, heç olmaya onun pensiyası bağlarına ömürlük daimi şəkildə versin. İnan ki, da ondan başqa heç nə istəmirik. Sizin yoldaşlar bəraət verir fəhəmişə? Bəraət deyilir, biz mənim yoldaşımı aparıblar, amma heç bir maddə qoyulmuyubdur, heç bir cinayət işi açılmıyubdur adına. Həbsdədir. Yox, ölüb, işgəncə altında. Onu yəni təsdiqləmiş bir yəni sənət var əlimizdə, hökm var. Hərbiçi yoldaşları məhkəmə devrində, hərbiçi yoldaşları hamısı yəni şahiddirlər bu işə ki... Bir də bəraət verici əsaslar var, işinə tam verir. Tam, bəli. Bəraət verici əsaslar. Yəni ki, isə o deyirlər ki, yəni burada elə bir cəsus deyə bir şey yoxdur, heç kimin balasında yoxdur. Bu, hamı bilir ki, bunu qurulma nə idisə, bu bir oyun idi, onları bədbəxt elədilər.
Amma ki artıq dərəcədə yəni xahiş edirik prezidentimiz bizi qəbul eləsin. Bir ana kimi bir dərdimizi deyək görək. Yəni bu işin axırı nətər olacaq. Valla bu heç də istəmirik daha. Ən azından adını istəyirik. Təmiz adını, şəhid adını ki bizim balalarımıza sabah deyəndə ki atan hərbiçi idi, sən şəhid evladısan. Mən boynu bükük qalmaq istəmirəm. Mən ağız dolusu qeyrətlə mən onu demək istəyirəm, dilləndirmək istəyirəm ki, əlbəttə ki, bəli, şəhid babalarsınız siz. Lazımdırlar o. Yəni, sözümüz bu qədər. Mən cənab İlham Əliyev cənablarına yönləndirirəm sözü. Mənim evladıma 16 il həbs verilib. Nəyə görə verilib, niyə görə verilib? Biz bizim özümüzə də bu aşkar deyil. Çünki mənim oğlumu erməni dığaları ilə belə deyək. Hansı ki, düşmənlərimizdən cəzasızlıqda ittiham edibirlər. 40 dəfə məhkəməyə çıxıblar, 40 dəfə məhkəməyə də bir dəlil sübut gətirilməyib. Cənab İlham Əliyev, 2 il 7 aydır biz gəlirik sözümüzü deməyə, Azərbaycanda haqq ədalət o qədər itib ki, elə haqq ədalətin başında duranlar, Ədliyyə Naziri deyir, mənim səlahiyyətimin xaricindədir. Ali Məhkəmə deyir, mənim səlahiyyətim xaricindədir. Baş prokuror deyir, mənim xarici daxilindədir. Hansı bir quruma gediriksə, deyir bizim bu işə şeyimiz yoxdur. Bir nəfər var, o da sizi yəqin ki, nəzərdə tutur. Cənab İlham Əliyev, sizin başınıza gətirilən oyun, bu xalqın başına gətirilən oyun, biz belə başa düşürük ki, bu sizə qarşı törədilmiş bir terror aktı idi. Yalandan adını qoyublar casusluq. Casusluğun elə yekəsini edən sizin ətrafınızda olan hansı kimi silahlar aparırsınız. Həmin silahlardan biz razıyıq. Yəqin ki, bu silahların içində bizim evlatlarımızı naxaqdan tutublar, öldürüblər. Biz xahiş edirik, bu işə də bir ənzam çəkəsiniz, bizim gözümüzü, bu valideynlərin gözünü yollardan yığarsınız. Bizim sizdən tələbimiz budur. Başdırın da. Bu iş axıra qədər belə getməyəcək. Xalqımız onsuz da üst çörüb dövlətin başçısından. Amma siz o vaxtı dövlət başçılığını eləyəsiniz ki, xalqın bu döyüşən oğlanlarını, vuruşan oğlanlarını, öldürülən oğlanları ortalığa çıxarıb, həmin o cinayətkar qrupu da aşkar eləyib, cinayəti eləyənləri bastırasınız içəri, cinayət eləməyən oğlanları, öldürülən oğlanlara fərayət verəsiniz. Biz onda inanacaq ki, həqiqətən Azərbaycan xalqının başının bir dayağı var. Mən xahiş edirəm, bu işlərə son qoyusun. Mən də bir valideyn olaraq, burada bu valideynlərə qoşularaq, mənim oğlum baş leytenant Əhmədov Faiq İmam daha bu şəkildə olan. Erməni kəşfiyyat rəisi Bağdasaryanı tutub, əsir götürüb, dövlətə təhvil verən oğlandı. 15 il Bağdasaryana veriblər, 20 il Əhmədov Faiqə veriblər. Bağdasaryandır kəfil edir. Bağdasaryan Azərbaycan şehrindir, bizimkilər Azərbaycan şehrini unudur. Bu nə dərəcədə düzgündür? Hara baxırlar? Gözləri görmür. Ya erməniləri bunların əmsi uşaqlarını tutmuşdu, ay ora faiqə 20 il verdilər. Səbəbi nə idi bunun? Kim erməniyə güllatır, onları tuturlar. Əskərlərə məcbur edirlər, güllatır, onlar məcbur eləmirlər. Biz vətən xaini olmaq istəmirik. Bu dövlət başçısı hara baxır? Niyinə məşğuldur? Yanındakı maşenliklər hara baxırlar? Məruzə eləmirlər prezidentə. Maşennik damsı. Əsr düşman ermənilər onlardır. Erməniyə işləyənlər onlardır. Erməni kəşfiyyat dərəcəsi onların içindədir. Biz də örük erməni. Biz Azərbaycanlı yoxuz, biz öz haqqımızı tələb edirik. Balalarımızın haqqını tələb edirik. Düzdür. Yalandan tutulub, hamısı basılıb içəri. Niyə görə? Səbəbi nədir? Hansı əsasla? Biz tələb edirik prezidentdən. Bu işə əl hazırlasınlar. Əncam çəkilsin. Bu dəyərlə prezidentin ünvanlarının suallar var. Mən istəyirəm ki, bunu buradan mətbuat üzərindən yayımlayaq. Çünki məlum ki, biz hər dəfə gəldik, ona sözümü çatdıra bilmirik. İstəyirəm ki, mətbuat üzərində qoyub bunu dinləsin. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Surəti Azərbaycan Respublikasının vice prezidenti Mehriban Əliyev. Surəti Azərbaycan Respublikasının müdafiə naziri Zakir Həsənov. Surəti Azərbaycan Respublikasının baş prokuroru Zakir Qaralov. Surəti Azərbaycan Respublikasının ədliyyə naziri Fikrət Məmmədov.
Söhbəti Azərbaycan Respublikasının Ali Məhkəməsinin sədri Ramiz Rzayeva, Azərbaycan Respublikasının hərbi prokuroru Xanlar Vəliyevə və əvvəlki bir surətdə xarici və yerli kütləvi informasiya vasitələrinə Kərtər hadisələri zamanı casusluqda ittiham olunaraq həbs olunanların və öldürülənlərin valideynləri tərəfindən ərizə. Cənab Prezident, bu məktubumuzu mətbuat üzərindən ünvanlamamıza səbəb sizin məlum çıxışlarınızdan sonra qaldırdığınız məlum çıxışınızdan sonra məruz qaldığınız polis özbaşınalığı səbəb oldu. Siz eləcə də nazirlərimiz bizi problemlərimizi dinləməyə hazır olduqlarını bildirdiyiniz halda bizi Prezident Administrasiyası administrasiyasına yaxın düşməyə belə imkan vermədilər. Elə bu halın özü valideynlərdə müəyyən şübhələr yaradır. Buradan belə qənaətə gəlmək olar ki, ya siz bizi dinləyərək həqiqətin gözünə dik baxmaq istəmirsiniz, ya da ki, ətrafdakılar orduda baş verənləri israrla sizdən gizlədirlər. 2017-ci ilin may ayında Azərbaycan Respublikasının Tərtər rayonunda yerləşən N sayılı hərbi hissəsində casusluğa şəbəkəsinin aşkarlanması haqqında Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq birgə bəyanat yaydı. Bundan sonra kütləvi qeyri-qanuni həbslər başlandı. Həbslər zamanı saxlanan həbslər kütləvi şəkildə insan ağına qəbul edə bilməyəcək ən ağır işgəncələrə məruz qoydular. Hərbçilərin şərəf əlaqəti alçaldıldı, günahsız hərbçilər öldürüldü, həbs edildi və yüzlərlə Afrika göyüşünün qəhrəmanları ağır işgəncələr altında əlilik dərəcəsində çatdırılaraq ordudan uzaqlaşdırıldı. Beləliklə də ordunun geniş miqyaslı, orduda geniş miqyaslı təxribat baş verdi. Ordunun döyüş ruhu sındırıldı, hərbçilərin özünə və orduya inamı məhv edildi. Bütün bu hallara baxmayaraq valideynlər üçün sualı müraciətlər hələ də cavabsız qalır. Tərtərdə baş verənlərlə əlaqələr bəyanat verən qurumlar bu gün sülh və ictimaiyyətə açıqlama verməkdən qaçır. Tərtər hadisələrlə əlaqədar bir çox suallarımız bu gün də açıq qalmaqda davam edir. Və bunların açıqlığı cavablanmasına ehtiyacımız var. İstərdik ki, bu suallarımızı sizə ünvanlayaq. Məhkəmələr və istintaqlar zamanı çox sayılı qanun pozuntuların yol verilməsinə səbəb nə idi? Qanunların pozulması, qanun pozuntuları tərtər məhkəmələrinin qərarlarında öz əksini tapmışdır. Cənab Prezident, niyə 2017-ci il may ayının üç günlərindən başlayaraq Azərbaycan Respublikasının tərtər oyunda yerləşən ən sayılı hərbi hissəsində qeyri-qanuni həbslər başlandı və bu bir həftədə 10 hərbçimiz xüsusi qadarlı qətlə yetirildi. Qətlə yetirilənlərə 6-da ölümündən sonra bəraət verildi və ya işgəncələr və işlərinə bəraət verəcək əsaslarla xitam verildi. Elçin Quliyev, Məmmad Hüseynəv və İlxan Ağazadə ifadəsi alınmadan qətlə yetirildi. Tərtər məhkəməsi ikinci sualımız. Tərtər məhkəməsi materiallarında 101 araşlanması göstərir ki, bu daha bu say daha çoxdur. Həbsimizin zərər çəkilmiş ismində tanınıb. Bunların işgəncələrə qalması faktı ekspertiz rəyləri tərəfindən təsdiqlənib. Maraqlıdır. Müharibə şəraiti olan ordunun günahsı hərbçilərinə divan tutma kütləvi kimlərin maraqlarında və nəyə xidmət edir? Cənab Prezident, siz şəxsən 2006-cı il aprel döyüşlərində göstərdiyi qəhrəmanlığına görə bir çox hərbçilərinin saat və medallarla təltif etdiniz. Lakin üstündən bir götürdükdən sonra həmin hərbçilər böyük hissəsi vətənə xəyanətdə ittiham olunaraq saxlanıldı. Günahları sübut olunmalı üçün azad olundular. Onlar təkcə həbsdən deyil, eləcə də ordudan uzaqlaşdırılır. Görürsən, niyə bu qəhrəmanlara işgəncələr verilirdi və ordudan uzaqlaşdırılırdı? Niyə məhkəmələr təsdiqlədiyi 10 hərbçinin ölümünə və 101 günahsı hərbçinin işgəncələri həyata keçirən cinayətçilərə bir ildən biri 10 il, digərləri isə 1 il, 6 ay, 5 il arasında azadlıqdan məhrum edilmə cəzasına məhkum olundular. Bunun özü biz valideynlərdə əsaslı olaraq narazılığa səbəb oldu. Cənab Prezident, bu hadisələrin üstündən 2 il 6 ay keçəsində baxmadan hələ də işgəncələr altında alınan ifadələrdən başqa heç bir sübut ortaya qoyulmur. Baxmayaraq ki, hələ də həmin bölgədə çox müasir qurğular 24 saat ərzində müşahidə aparır. Bunu siz və Eləcə də Müdafiə Nazirliyi dəfələrlə çıxışlarınıza bəyan etmişsiniz. Necə olur ki, yüzlər hərbçi saxlanılır, bir görüntü təqdim olunmur.
bu yaxınlarda düşmən əsgərinin ağ bayrağıla səngərdə çəkilişli Müdafiə Nazirliyinin mətbuat xidməti dərhal yayımladı. Niyə anti məlumatlar və fake görüntülərindən istifadə edilmədi? Edilirsə də məhkəmə sədlərində öz əksini tapmadı. Yəhəbi xidmətdən 10 il və 7 il öncə əla xidmət təsəssüm ilə bitmiş əsgərlərin Sədayir və Emin Əliyev məhz tərtər hasilərindən sonra prokurorlar çağırılarak həbs olundular. Məyər 10 il Azərbaycanda əks kəşfət fəaliyyət göstərməyib. Əgər həqiqətən cəsusluq şəbəkəsi fəaliyyət göstərirsə, niyə buna görə heç bir məsul şəxs həbs olunmayıb? Belə bir şəbəkə varsa, bunun günahkarı hərbçilərdir, yoxsa bu sahəyə rəhbərlik edən Müdafiə Nazirliyinin yaramaz işi? Hansı səbəbdən həmin işgəncələrə bir alətsə iştirak etmiş və susmuş hərbçilər bugün bu hadisələrdən sonra yüksək vəzifələr təyin olunurlar? Niyə işgəncələr Müdafiə Nazirliyinin köhnə qərargah binasında verilirdi və bu işgəncələr Müdafiə Nazirliyinin əməkdaşları həyata keçirildi? Məyər hərbi prokurorluğun binası yox idi? Niyə işgəncələrə məruz qalanların gözləri bağlı işgəncələr verilirdi və verənlərin də üzərində maska olurdu? Niyə məşğələr qaldırılan vəsadətləri bütün hallarda təmin etmədilər? Niyə şahid ifadələri məşğələ protokollandı? Niyə məhkəmələr qərəzli və obyektiv aparılmır? Bunun bariz nümunəsi kimi Şəki Apellyasiya Məhkəməsində baş verənlər göstərə bilərək. Həmin hakim Mirvahaddin Hüseynov qatilləri qəhrəman adlanaraq zərər çəkmişləri məhkəmə zalından qovmuşdur. Bu münasibət ilk gündən günə qədər davam etməkdədir. Onlar və işgəncəyə məruz qalanlar məhkəmələrdə və istintaq zamanı korpus komandiri Hikmət Həsənovun işgəncələrə başçılıq etdiyini ifadələrində göstərirsələr də onu məhkəmələrə və istintaq ifadə verməyə dəvət edilmir. Cənab Prezident, bu hadisə ilə əlaqədar sizə və müvafiq orqanlara minlərlə müraciət ünvanlansa da hamısı müraciətlərimiz hərbi prokurorluqdan cavab edir. Biz bu hadisələrin araşdırması zamanı hərbi prokurorluğun çox sayılı qanun pozuntusuna yol verilməsini dəfələr qeyd etmişik. Elə günahsız hərbçilərin öldürülməsi bunun bariz nümunəsidir. Belə olan halda hansı məntiqlə məhkumlarımızı hərbi prokurorluğu cavablayır? Bu hadisələrin araşdırmasında vacib olan məqamlar 2017-ci il may ayından başlayaraq həmin hərbi hissədə çox sayılı şərəfli döyüş yolu keçmiş böyük döyüş təcrübəsi olan hərbçilərimiz hansı məqsədə uzaqlaşdırıldı və bu hərbçilərin sayının müəyyənləşdirilməsi. Həmin devirdə hərbi hospitallarda koma vəziyyətində və ya ağır fiziki durumda olan hərbçilərin sayının dəqiqləşdirilməsi. Hansı səbəbdən hospitallarda onların gözləri 22 vayı tarixinə qədər bağlısa qalmışdır? Həmin devirdə hansı hərbçilərin vəzifələrinin qaldırılması və bunun səbəbləri bu masşıqlarda heç bir yüksək vəzifə səlahiyyəti məhkəməyə cəlb olunmadı və ya işindən uzaqlaşdırılmadı. Korps komandiri Hikmət Həsənovun və digər məsul hərbçilərin bu işgəncələrin verilməsində rolu araşdırılmadı. Qətlə yetirilənlərin işgəncələrə məruz qaldıqlarının sayının dəqiq müəyyənləşdirilməsi. Bütün bunları suallarımızı İvan bu verilən suallara qoy cavablasın. Bugünə qədər də, yenə deyirəm, bir mənalı şəkildə deyirəm, bunlar bu məsələnin üstündən keçmək istəyirlər, amma burada deyirəm, tələb edirəm, bunları araşdıraraq bütün suallarımızı cavablasınlar və nəticə olaraq valideynlərə çağırsınlar, görüşsünlər. Nasib bəy, İndi hal-hazırda yəni gedə-gedə bir sual var. Qeyd edirlər ki, Hikmət Həsənov 1-ci Ordu Korpusunun komandiridir, həm də işgəncələrdə adı keçən şəxslərdən biridir. Sizin fikrinizcə, nəyə görə digər korpusların əsgərlərini sırf Hikmət Həsənov işgəncə altında qoyub? Digər korpusun deyil, o öz korpusunda 3 hərbi hissəsinin korpusunda olan əsgərlər idi. Bunlar hərbisi olduğunu deməyik, o nömrələnin 3 hərbi hissəni məhz onun tabiliyində olan hərbçilər idi. Bundan başqa həmin dövrdə hələ biz bildiyimiz qədər Beyləqan korpusunda da belə bir hadisə baş verdi və orada da bir əskərimizi öldürdülər və ona görə 3 nəfər məsuliyyətə cəlb oldu. Hansı ki, Hikmət Həsənov orada da özü başçılıq eləyib orada. 9 il onlara bir nəfərin ölümünə görə 9 il verdilər, amma Tərtərdə 10 nəfərin 9 nəfərin ölümünə görə isə 5 il, 1 ya 6 ay verildi. Yəni bu Tərtər məsələsinin birbaşa kökündən oyun olduğunu bir daha sübut edir. Yəni bunların bütün qərəzli məqamlar ortalıqdadır.
Yəni heç bir vaxt ola bilməz ki, 9 nəfərin ölümünə səbəb olmuş və yüzlər insana işgəncə vermiş adama 5 il ya 1 il 6 ay həbs verilsə, bu artıq bizi ələ salmaq və yaxud da ki, bizim işlərimizlə oynamaqdan başqa bir şey deyildir. Yəni bu cinayətlər faktiki olaraq o dövrdə bütün korpuslara baş vermiş, lakin bunlara heç bir korps komandiri rəvac vermədi, yalnız hükümət Həsənovdan başqa. Şəkli korpuna baş vermiş. Bir kəlmə söz deyim. Dünənər Nəsir qardaş Şəki hərbi məhkəməsində həmin o 5 nəfər gətirilmişdi. Yəni vəkillər gəlmədi, təxirət üstü, amma mən orada dedim, ola bilər ki, qızım ağır xəstədir, gələ bilmərəm, çıxışımı etdim. Orada o uşağa dedim ki, bilin ki, mənə burada cavab verilməsə düzgün, onların hamısı ki, biz sənin oğlunu görməmişik. İşgəncə verən şəxslərdir. Bəli, o qatillər, o 5 nəfər ora qoyulubdu. Onlar deyir, biz sənin oğlu əvvəldən axıra görməmişik, o bir 3 nəfər də deyir, görməmişik. Dedim, bir halda ki, görməmsiniz, bax, buradan deyirəm sizə, məhkəmədə dedim. Mən bu yoldan sizi Avropa məhkəməsinə qəfif çıxardacağım. Avropa məhkəməsinə məhkəməyə qədər gedib çıxacağam. Necə ola bilər ki, bu qədər ölümə qarşı şəxsə məsəl mənim oğluma görə sonra siz deyirsiniz ki, xəbərimiz yoxdur. Onda kimdə deyir ki, get kim eləyibsə, kimə sənin o hərbiçilər öldürmək kimə lazımdırsa, onlara deyir. Bunlar deyir ki, hərbi prokurorluq. Onlar deyirəşib ki, hərbi prokurorluğun müstəntiqlər və özləri hamısı orada olubdur. Şəfaət İmranov, müstəntiqlər, Emin Vəliyev, anadəs adlarını çəkidilə mənim əsas Şöhrət Qəhrəmanov orada onlar adlarını çəkirdilər hamısı ki, hərbi prokurorluq hamısı orada olubdur, Şəfaət İmranovun başçılığı altında. Yəni sizin ölənləri bunlar öldürübdür. Ölvəhmədə ola bilər ki, həm burada onlar o işi istintaq aparırlar, güya ki istintaq aparırlar, indi təzdən bu işi aparırlar. Nətər ola bilər ki, həm öldürüb sonra da qaf təzdən bu, neyə bilər bunu, bu nəcər ola bilər, niyə ayrı-ayrı vermədilər, niyə buna qiymət verilmədi? Bax, onlar hamısı məhkəmədə deyirlər ki, biz görməmişik. Bəli, bax, bu bəli, Qafarov Salehində yoldaş da yanımdaydı məhkəmədə. Təqsirli bilmədilər özlərini. Ki, biz təqsirli saymırıq özümüzü, gedin ölülərimizi Şəhrət İmranovdan, Şöhrət Qəhrəmanovdan tələb edin. Yəni, hərbi prokurorluqdan. Şöhrət Qəhrəmanov, Şəhrət İmranova ki, bizi qəbul etsin. Qəbul gününə yazsınız, qəbul edin. Bax, indi qoy bir söz deyim, sağ olun, qoy bizə o söz deyim. O qərarda verir ki, bizə də, qərarda verir ki, mən onun məhkəmə dedim ki, Tural İbrahimov şübhəsi əsasında Zeydürov Sultan və Faiq Əhmədov arasında güvən mənim oğlum. Zeydürov Sultanın anası da buradadır, onu çağırın, gəlsin bura. Nə Zeydürov Sultan mənim oğlumu tanıyır, nə Faiq Əhmədov tanıyır. Heç bir, nə də Tural İbrahimov tanımır mənim oğlumu. Və özdə bir gün post üzü görməyən uşaqlı sürücüdür. Deməli, həqiqətən bunu hərbi prokuror eləyibdir ki, bu qərarda yaza bilib də. Bir çobanın gülücü gəlir onun yazdıqlarına. Elə yazıydı, bir məqsəd, bir uyğun gələydi də. Yazır ki, post növbəsi çəkərkən, döyüş növbəsi, mənim oğlum bir gün post üzü görmür. Nə tər post növbəsi çəkə bilərdi? Bunlar aprel döyüşü satqınlıqdan daşır, mənim aprel döyüşdə oğlum məzuniyyətdə olubdur. Halbuki bu işləri görüb aprel döyüşdən yazır. Buna kim cavab verəcək? Bu qədər haqsızlıq olar. Həm belə bir oğlu öldürəsə, bax ifadəsi yox. Hamısıza şahiddir ki, Quliyev üçün öldü, kişi kimi öldü. Bəs belə oğlu hər və sən ləkələmə qərara düşəsən, sən bütün dünyanın deyini yığasa, sən prezident özü çıxışma qısa bir söz deyəcəm onu. Deyir ki, nəinki öz dövrə sərhədlərimizi, biz dövrə sərhədlərimiz, ayıqız bir dəqiqədən, sərhədimiz ətrafındakı dövlətlərin də sərhədlərin biz nəzarət edirik. Niyə bir dənə dərsubu çıxmır ortaya? Nətər oldu Mübariz İbrahimov 2 ay ölümündən sonra Türkiyə, Rusiya çıxartdı ortaya qoydu ki, bu işləri görüb qəhrəmadı, milli qəhrəm. Amma bunlar satqın deyirdi, hər prokuror satqın deyirdi ona. Çıxartsın da 21-ci əsrdə yaşayırıq. Mən bunu həmişə demişəm, bir dərsubu çıxartsın ortaya. Niyə çıxartmırlar? İskəndər vaxtın Mübarizini satqın deyirdilər, onlar da deyirdilər. Zeydullayev Sultanın qərarda yazdı ki, Zeydullayev Sultanın şikayəti əsasında aparılır Polkovnik Leytenant Qafarov Salih. Ancaq Zeydullayev Sultan deyir ki, mən heç Salih Qafarovu tanımıram. Nə anasa burdadır, desin. Mənim oğlum Zeydullayev Sultan, baş leytenant. Mənim oğlumu... O Ağdamda xidmət edib tərtərdə. Kazımov Süleyman kapitan güya mənim oğlumu erməniyə aparır. Amma Qafarov Salih isə ehtiyatda olan Polkovnik. Mənim oğlum güya onu aparır. Halbuki oğlumdan soruşandı ki, Qafarov Salih, o gözlərini bərəldib elə dedi ki, deyir, o kimdir, bu haradan çıxdı, heç tanımır onu. Amma hər ikisi, yəni Qafarov Salih də Kazımov Süleyman da işgəncə altında öldürüldü. Allah rəhmət etsin. Onlara ölümündən sonra bəraət verildilər. Niyə mənim oğluma 18 il iş verib? 20 ilə niyə 18 il? 20 il olsun. 18 il iş verib oğluma. Mən də deyirəm, prezident aparatına da gedəndə deyirəm, niyə mənim oğluma bu qədər iş... Bunlar, bu adamlar, bəraət alıbsın, mənim oğluma niyə bu qədər iş verir?
Bax Zeydullah Sultanın anası da oğlum. Yazı Quliyev heç vəbsi mənim oğlumu tanımır. Heç bu kimdir deyir. Bax desin. Bütün işlərin hamısını burada. Elə yazıblar ki, heç bilmirlərin necə yazsınlar. Çoxumuzu quraşdırsın ki, biz yazsınlar. İndi biz prezidentdən tələb edirik ki, uşaqlarımıza azadlıq versin. Şəhət Məhməd oğlu var, 2000 olar bilir. Səlimə.